Salam, hər vaxtınız xeyir olsun. Bugünkü dərsimiz e, Namazov Görünüşünü çalışma kitabından səhifə 42-də olan məsələlərin hərdi olacaq. E, i̇lk çalışmamız çalışma nömrə 3-də yerləşir. Çalışma nömrə 3-də yazılır ki, ulduz işarəsinin yerinə elə rəqəm yazın ki 5 e, vulsun şəmidə 12 + 5 * 4 cəmi, yəni bu ulduzun yerinə rəqəm olacaq. Cəmini 2-yə vurduqda vurduqda 21208 alınsın. O zaman biz 21208-i ilk öncə 2-yə bölməliyik, çünki vurmuşuqsa geri addım iririk ki, gələc bu ifadəyə gəlib çataq. Deməli 21000 208 bölür işə. Bu bərabərdir 21 2-yə, 2 2-yə. Bir dəfə bir gətiririk, bölünmür, 0 yazarıq. 12 6 dəfə 0 yazılır. 4 yazılır. Yəni 82-ni 4 dəfə. Bir əldimiz oldu 10604. 10604. İndi biz 2012 ədədini 5 vurulsun 2012-ni nə deməli, 5 geri getməliyik. 5 tapmaq üçün neçədir 5 vurulsun 2012 vurduqdan sonra yəni alınan hasil neçə olarsa 10604-dən həmin hasili çıxarırıq. Taparıq ki, hansı ədədi sonunda əlavə etmişik ki, 10604 alınıb. Eləbişi burada ə, toplananlardan biri ə, 5 vurulsun 2012-dir, digəri 5 vuruldu 4-dür. Cəmimiz də 10604-dür. Demə biz cəmdən 10604-dən o toplananı, yəni ki, birlikdə bir toplanan şəklindədir. 5/2012-nin hasilini çıxsaq, digər toplananı alarıq. İndi e, yazaq əvvəlcə görək ki, bu e, 5/2012 neçə olma, e, neçəyə bərabərdir. Yəni bu hasilini tapaq. E, e, 5/burada burada yazırıq. 5 dəfə 2-nin edir 10, 0 yazırıq. 1 yatdı bunu buradan yazmayaq. Altında yazaq ki, bir dəfəlik çıxarıq. Deməli, indi 5 dəfə 2-nin 10 yazırıq. 0 yazırıq bir yadda. 5 dəfə 1-in 5, o da 16. 5 dəfə 0, 0. 5 dəfə 2-nin də o Demə nəticə alındı? 10060. 10060. Demə 10644-dən 10604-dən 10060-ı çıxsaq fərqdə alınacaq nə? boşdur. 4-dən 0 çıxanda 4, 10-dan 6 çıxanda yenə də 4. Burda 5 qalıb, 5-i də gətiririk. Ə deməli 00 burada oldu neçə 544. Deməli bu ədədimiz neçə imiş? 544 imiş. Ulduzun yerinə olan ədəd isə nəcisdir? Ulduzun yerinə 4 yazılır. Deməli ulduzun yerində olan rəqəminiz 4-dür. Bir də deyirəm bunu necə tapdıq? Ə deməli əməllər sonunda aldığımız ədəd, yəni ki Ə, neçə idi 21208 idi geri addımladıq 21208-i deməli 2-yə aldığımız ifadənin qiymətini 2-yə vurmuşduq 21208 almışdıq biz də nə edirik 21208-i böldük 2-yə geri gedirik vurmuşuq bölürük aldıq ki 10604 elədi 10604 elədi artıq 10604 bu ifadənin nədir qiymətidir yəni ki ə, 5 vursun 2012 üstəgəl, yəni ki, bu ə, 5 ulduz 4 ədədi bərabər olacaqdı, yəni ki, 10604-dür. Daha sonra biz 10604-dən 5 vursun 2012-nin hasilini çıxdıqdan sonra bu ulduzlu ədədin neçə olduğunu tapdıq. Bu ulduzlu ədəddə 5000, 5544 oldu. Ulduz Ulduzun ulduz onluq mərtəbəsində yerləşir. O onluq mərtəbəsində yerləşən rəqəmimiz də 4dür. Deməli ulduzun qiyməti nəyə bərabərdir? 4-ə bərabərdir. Yəni yenə ulduzun yerində olan rəqəm 4dür. Bu qədər kəsirik çalışma nömrə 4-ə. Çalışma nömrə 4-ə kəsməzdən qabaq bunları silək. səviyyə keçirici, tapşırıq nömrə 4-də. 4-də yazır ki, bir çən 5 eyni vədirdən 20 dəfə çox su tutur. Vədirə əə, vədirə 10 litr su sığsarsa, çən neçə litr su tutar? Demə bir çən 5 eyni, bir çənə 5 eyni vədirdən 20 dəfə e, su töksək, yəni ki 5 eyni vədirdən 20 dəfə çox ə e, sutdur. Yəni 5 dəfə töksək 20 dəfə belə 5-5 vədər töksək e, çam dolacaq. Əvvəlcə e, tapaq şə görək 5 e, eyni vədərin çəkisi nə qədərdir? Yəni ki, e, nə qədər sutdur? 1 vədər, e, 1 vədərin tutumu 10 litrdirsə, 5 vədər nəçə olacaq? 5 vursun 10 bərabər də al deyəcək Deməli 5 vitrə 50 litr su tutur. Amma deyir ki, bundan 20 dəfə çoxdunun iriş 50-ni də vururuq. 50-ni də vururuq neçiyə? Vururuq 20-yə. Yəni 20 dəfə çoxdusa, vururuq 20-yə. Bu da bərabər 2 min. Deməli 7000 litr su tutur. 1000 litrə çevirsək tona 1 ton su ediyəcək. Bizdən litrləni istədiyinə görə demə 1000 litr su tutdur. Eee, çalışma nömrə. Eee, çalışma nömrə 6-ya, 6, 6 yox, 5-ə. 5-də nə yazır? Eee, çalışma nömrə 5. 5-də yazarsan ki, 3 ədədinin birincisi 1282-dir. İkinci ədəd bundan 4 dəfə, üçüncü ədəd isə ikincidən 5 dəfə böyükdür. Üçüncü ədədi tapın. Deməli, birinci ədəd məlumdur, neçədir? 12000. Necədir? 1282-dir. 1282-dir. İkinci ədədimiz birinci dən deyir ki, 4 dəfə çoxdur. 4 dəfə böyükdürsə 13 12, deməli 1282-ni neyin yarısı vurarıq e, 4-ə bərabərdir. Bunun hasilini tapmalıyıq ki, üçüncü ədədə keçək. Deməli bu birinci ədəddir. Bu ikinci ədəddir. Üçüncü ədədi tapmaq üçün e, nə etməliyik? İkinci ədədin nəçə olduğunu tapmalıyıq ki, çünki deyək ki, üçüncü ədəd ikinci ədəddən 5 dəfə böyüşdür. 2 dəfə 4-ün 8. 8 dəfə 4-ün eləyir 32. 2 yazırıq üsiyyətdə. 4 dəfə 2-nin 8, o da 3, 11. 4 dəfə 1-in 4, o da 1 elədi. 5. Deməli, nəsilədi 5128. 5128 ikinci ədədimizdir. Üçüncü ədəd isə bundan 5 dəfə çoxdur. Ona görə də 5128-i vurarıq 5-ə. Bu da bərabərdir. Deməli 80 2 4 5 1 6 İşte 5'inde 25 25 Demek oldu 25640 3. adadımız da oldu 25640 bizden başka bir şey soruşmur ee bizdən soruşduğu 3-cü ədədi tapın. 3-cü ədədimiz də 25640-a bərabərdir. Keçirik çalışma nömrə 6-ya. Siləy. 7-dir çalışma nömrə 6-dır. x bölünsün 4 bərabərdir 962 + 1255 və y bölünsün 8 bərabərdir 1673 - 922. Əvvəlcə x bölünsün 4-ün nəyə bərabər olduğunu tapırıq. Ona görə də 962-ni 1255-i toplayarıq bu nəyə bərabər olacaq 27 demək x bölünsün 4 bərabərdir ə, bir dəfəlik yazıram 7 1 2 burada yəzi 2 2217-yə x bölünsün 4 bərabərdir 2217 onda x də bərabər olacaq nəyə x də bərabərdir deməli 2217-ni 4-ə vurarıq 8 6 8 y = 8868. Deməli x = 8868, y nəyə bərabərdir? y-nin qiymətini də tapmaq üçün deməli nə edirik? y bölünsün neçədir? 8 bərabərdir. eee artıq burda 1673-dən 922-nin fərqini tapırıq. Bu da eləyəcək e, 751. 751. 700 51. O zaman y bərabər olacaq. y bərabər olacaq və 751-i 8-ə vurarıq. 751-i 8-ə vurduqda 7 8 dəfə 1-in 8 8 dəfə 5-in 40 4 yadda 8 dəfə 7 56 o da 4 60 60 Deməli y = 60 608 608 digərdə 8868 İndi deyir ki x - y * 9 ifadəsinin qiymətini tapın x çıxsın, yəni ki 8868-dən 608-i çıxarıq. Bu da eləyəcək, demək 8 çıxdısı bu e, elə 800 a 2860. E, çıxarsız mən təqribi çıxdım. Yəni burada yaza da bilərik, yazmaya da bilərik. Biraz 68 çıxsın 608 vurulsun 9 ifadəsinin qiymətini tapmaq üçün bərabərdir. Deməli 8 çıxdı qalacaq 2860 2000 800 60 qalacaq. Bunu da 9-a vuranda bərabərdir 2860 qalır. Eə. Bunu da 9-a vurduqda 25740. 25000 740. 25 ,740. Deməli nə oldu? Eə cavabımız oldu 25740. Neynədir? Bir də qaydırıq təzələrlə tapdıqlarımıza. Deməli ilk öncə nənədik? X bölünsün 4 bərabərdir ə, 962 ilə 1255-in cəmini tapdıq. Yəni ximiz nəyə bərabər? x bölünsün 4-ün nəyə bərabər olduğunu tapdıq. E, tapdıq ki, x bölünsün 4 bərabərdir neçiyə? E, 2217-yə. Daha sonra e, x-in qiymətini tapmaq üçün 2217-ni vurduq 4-ə. Bu da elədi 8868. Digər tərəfdə də y-in qiymətini tapmaq istədi. y bölünsün 8 də bərabər idi. Neçə <coughs> y üç bölününsün 8-ə bərabərdir. Ee, 1673 - 972. 1673-dən 923-ü e, çıxanda 751 alındı. 751-i də vurduq 8-ə. E, Demə 8-ə vurduq alındı 6800. Daha sonra yazılıb ki, x - y vurulsun 9x y, yəni ki x-in yerinə e, öz qiymətini yazdıq. 8868 y-nin yerinə də öz qiymətini yazdıq. 608i. Bunların fərqini vurduq neçiyə? Vurduq 9-a. 9-a vurduq, elədi. Deməli, bunların fərqi neçə oldu? Bunların fərqi elədi. 2860. 2860. 2860 vurulsun 925740-a bərabər oldu. Keçirici çalışma nömrə 8 8 yox, 7-yə, çünki 6-nı həll etdik. Keçirici çalışma nömrə 7-yə. Siləşmə var. silinmir. keçirik və 7 dənə yazır, 7 -də yazır ki ə, Ən böyük üç rəqəmli ədəddən ədəddən sonra gələn 2 iliş 2 ardıcıl tək ədədin cəmini 8-ə vursaq hasil nəçi olulacaq? Deməli ən böyük üç rəqəmli ədədimiz nəcisdir? 999-dur. 999. 999 Daha sonra gələn ə, deməli ə, ilk iç 2 tək ədədimiz birincisi olacaq 1001, digəri də olacaq 1003. Tək ədədlər hansılardır? Sonu 1, 3, 5 7 9 rəqəmləri ilə bitən bütün ədədlər tək ədədlər adlanır. Deməli, bu ikisinin cəmini nə edirik? Vurarıq 8-ə. Hasilə neçə alınarsa, deməli cavabımız odur. Məncə deməli 2000 4 eləyir. 2004-ü də 8-ə vuranda eləyəcək on 6032 eləməliydi. Səhv eləmirəmsə, izamız 16032-yə bərabər olacaq. Bu qədər keçirik çalışma nömrə 8-ə. 8 biraz maraqlıdır. 8-dən nə yazır? Hərflərin yerinə deyir ki, hərflərin yerinə uyğun gələn rəqəmləri yazın. Ya AAA, yəni 3A vurub 3 rəqəmli ədədimiz vurulsun. Yəni ki, A-nın özü bir rəqəmli ədəddir və bərabərdir. 5439. Əvvəlcə bax axırıncı rəqəmə fikir verək. Axırıncı rəqəmə fikir verək. 9-dur. Hansı rəqəmi bir-birinə vurduqda sonu 9-la bitən ədəd alınır? Əvvəlcə 1, 2, 3. 3-ü 3-ə vurduqda son rəqəmi 9 alınacaq. Deməli a ədədi yəni ki 3 ola bilər və birinci tərəf 333 vurulsun 3 olmalıdır. İndi baxaq ki 5439-u biz 3-ə böldükdə üç rəqəmli ədəd alınırmı? Xeyr. Yəni ki ən azı 3000-dən kiçik olmalıdır ki, ədədimiz onu 3-ə böldükdə üç rəqəmli ədəd alınsın. Deməli bu 3 deyil. Keçirik daha hansı rəqəmi bir-birinə vurduqda sonu 9 alınan ədəd olar 7dir bu 7. Yəni ki yoxluyuruq 5 4 bunların heç birinin biz bilirik çarpanı 5i 5ə vuranda 25, yəni sonu 5 olacaq. 4ü 4ə vuranda sonu 6 olacaq. 6nı 6ya vuranda yenə də sonu 6 ilə bitəcək. Keçirik 7yə. 7nı 7ə vuranda 49 eləyir. Deməli 7 ola bilər. A-nın yerinə 7 qoysaq 5439u 7ə böləndə 3 rəqəmli ədəd alınırmı? Bəli, alınır. Deməli ə a ədədi nəyə bərabərdir? a bərabərdir 7-yə. E, Artıq a-nı tapdıq. Keçirik. Əsilə e, bilmədiyim üçün üzr diləyirəm. E, keçirik. Özümüz şəffət çəkib o burada yazacağıq. Deməli a-nı tapdıq. Keçirik b-yə. b nəyə bərabərdir? E, b bərabərdir ə <coughs> e, b 3b yəni ki 3 rəqəmli ədədimiz vurulsun b yəni b-nin özü bərabərdir 3996 hansı ədədi bir-birinə vurduqda sonu 6 alınır 4dür deməli 4-ü 444-ə vursaq 3996 alınarmı xeyr nəyə görə çünki biz 4-ü, yəni ki 5 500-ü hətta 4-ə vursaq belə 2000-dən 2000 alınacaq. Yəni ki biz əgər ki B-ni 4 götürsək, aldığımız hasil 2000-dən kiçik olmalı idi. Deməli bu 4 deyil. Daha bir şansımız var ki 6-dır. 6-nı 6 necə? 6 əlbəttə 6-nı 6-ya vurduqda 36 edir. Aysal. Deməli nə olacaq? 36-dırsa deməli 600-ü 666-nı 6-ya vurduqda 3996 olacaq. Deməli 2 b-nin də qiymətini tapdıq ki, 6-dır. Keçirik d-yə. D-də yenə də ə, hasilə baxırıq, son rəqəmi 4-dür. Son rəqəm 4-sə hansı ədədi bir-birinə vurduqda, hansı ədədi hansı rəqəmlə bir-birinə vurduqda sonu 4-lə bitən ədəd alınır? Deməli 2-ni 2-yə vurduqda sonu 4 alınır, amma 220-ni 2-yə vursaq heç vaxtı 4 rəqəmli ədəd alınmaz, 2 rəqəmli ədəd alınar. Deməli 2 ola bilməz. Keçirik 3-ü vursaq 9 alınacaq, 4-ü vursaq sonu 6 rəqəmi ilə bitəcək, 5, 5-lə bitəcək, 6 yenə də 6- ilə bitir ee 7 sonu 9la bitəcək 8 8 8-i burada 64. Deməli 8 ola bilər. Yoxlayaq görək 7106 104-ü 8-ə böldükdə 8 888 alınır. Doğrudan da C-nin qiyməti nəyə bərabərdir? C-nin qiymətini də tapdıq ki 8dir. Deməli 7104-ü ə elə bir tək rəqəmli ədədə bölməliyik ki, üç rəqəmli ədəd alınsın. Bu da 8, yəni 2-yə bölsək heç vaxt üç rəqəmli ədəd alınmayacaq. Keçirik e n-in qiymətinə, e n-in qiymətini də tapmaq üçün fikir verək. Yenə də burada 6-dır, amma 1776-dır. E n-in qiymətini deməli burada da 6 vardır. Bu b-ni 6 götürmüşdük. Deməli 666-nı 6-ya vurduqda 3996 qalırdı. Digər şansımı isə nə idi? Bir də 4-ü 4-ə vurduqda 6 idi. Deməli nə oldu? N-in qiyməti də bərabər olacaq 4-ə. N-in qiymətini də tapdıq ki 4-dür. Bu qədər. Çalışma nömrə 8-lə bitdi. Bunları silə bilsəydi yaxşı olardı. Hə. Keçirik. Çalışma nömrə 9-a 9-da nə yazır? 9-a diqqət mən keçirərək yazır. Hovuza 2 nasos qoşulmuşdur. 1-ci nasos hovuza saatda 2550 litr su vurur. Digər 2-ci isə saatda 350 litr su boşaldır. Nasoslar eyni zamanda işləsələr hovuz 9 saatda dolar. Hovuz neçə litr su tutur? Əvvəldə tapmalıyıq 1 litr 1 saat ərzində neçə litr su dolur hovuza? 2250 ə, litr su içəri daxil olur 1 saat ərzində. Bundan ə, 350 litri isə boşalır. Boşalanı da çıxırıq, 350 litri çıxırıq. Yerdə neçə litr qalacaq? Deməli, hovuza hər saatda ə, 2200 litr ə, su dolmuş olacaq. Neçə? 2200 litr su dolmuş olacaq və əgər 9 saatda dolursa, deməli hovuz 2200 vurulsun ə, vurulsun 9 bərabərdir ə, vurulsun 9 ə, bərabərdir deməli 22-ni vuraq 9-a eləcək 198 2 və sıfırları da atırıq arxasına eləyəcək 19800 litr su tutmuş olacaq hovuz bəqədər keçirik çalışma sonuncu çalışmaya. Sonuncu çalışmamız. Slash. Sonuncu çalışmaya, çalışma nömrə 10-dur. 10-da nə yazır? Yazır bazaya hər birində 9 kq olan yü, 155 yeşik üzüm və hər birində 8 kq olan 212 yeşik şaftalı gətirdilər. Bazada neçə kq meyvə oldu? Yəni ki, üzümün ümmi çəkisini tapmaq üçün ni 9-u vurarıq 155-ə, taparıq ki, nə qədər üzüm gətirilib. Digər tərəfdə 8-i vurarıq 212-nin nəyə görə? Çünki hər yeşikdə 8 kq olmaqla 212 yeşikdir. Artıq şaftandan da ə, nə qədər şaftalı gətirdiyini də tapdıqdan sonra hər iki meyvəni topladıqdan sonra ə, nə alınırsa, deməli o qədər meyvə gətiriləcək. 9-u 155-ə vuranda dəmir alıb diş mən bir dəfəliş şey yazıram 9 e, 14 13 bağışlayın elədilən 1395 kq nə gətirilib üzün gətirilib plus 8-i də vuraraq 212-yə deyəcə 6 9 ə, görəsən elə bir şey aradı yazıldı. İstədiyim i̇şte 6 9 Nəyə görə 9 dəfə, ə, 2 dəfə 8 2-yə vurduq, 16 elədi, bir yadda. 8-i 1-ə vurduq, 8 yerədi. O da 1 9. Yenə də 8-i 2-yə vururuq, deyir 16. Deməli 1696 kq-da nə gətiriblər? Ə, şaftalı gətiriblər. Ümmi meyvənin nə qədər meyvə, cəmi nə qədər meyvə gətirilibsə, bunları cəmləyirik. 6-nın üstünə 5 gələndə 1, 9 üstə 9 gələndə 8 o da 19. 3-ün üstünə 6 gələndə 9 o da 10. 1-nin üstünə 1 gələndə 2 o da 1. 3. Necə elədi 3091 kq 3091 kq meyvə gətirilmiş oldu. Bu 42 səhifə 42-də sonuncu çalışmamız oldu. Növbəti çarpımızı səhifə 43-dən inşallah başlayarıq birazdan.